Məhkəmə neyəcək mənə? Öldürəcək. Elə məhkəmə öldürüncə mən özüm demişəm mən onlara sözümü. Çıxıb 5-ci mərtəbədən özüm atacam yerə. Ondan sonra icra hakimiyyəti cavab verər. Şikayətçi bildirir ki, onlar 12 ildir bu binada yaşayır. Məcburi köçkünlər köçdüyüdən 2 ay sonra isə onların işıq və sularını kəsiblər. Bu haqda Sumqayıt şəhər icra hakimiyyətinə müraciət etsələr də onların şikayətinə baxan yoxdur. Şikayətçilər kanalımız vasitəsilə ölkə prezidentinə səslənir. Həmin görüntüləri təqdim edirik. 12 ildir burada yaşayıram. Yaxşı yaşayırdım. Qaçqınlar 6 ay bundan qabaq getdi. 2 aydan sonra bizim işıqlarımızı kəsdilər, suyumuzu kəsdilər, bizi qoydular. Mənim oğlum da burdan, bax, imenli bu evdən, icradan, Sumqayıtdan imtina elədi, çıxdı getdi. Dedi, nə vaxt, nəsə verərlər, gedərəm. Mən bu dünya, bu Azərbaycan vətəndaşıyam, mən niyə belə yaşamalıyam? Gəlin, baxın bizim yaşayışımıza, mən evə projektorla çıxıram. Belə şey olar. Biz Azərbaycan vətəndaşı deyil, bizim hüququmuz yoxdur bu ölkədə yaşam. Bizim prezidentimiz bunu görmür. Bu qədər çəkilişlər eləmişik, bu qədər videolar ötürmüşük, bu qədər məktublar vermişik. Mənim ucu ruçka dəftərim qutarıb məktub yazmaqdan. Belə olar, tarakanlar başımıza tökülür, ilanlar başımıza tökülürdü yayda. 2 ay yayın istisində biçdik. İndi ucu qış düşür, 2 ay, 3 ayda qışda ölər, titriyərik soyuqdan. Bizim icra hakimimiz bizə niyə belə zülüm verir? Axırda da bizi verdilər məhkəməyə. Məhkəmə neyəcək mənə? Öldürəcək. Elə məhkəmə öldürüncə mən özüm demişəm mən onlara sözümü. Çıxıb 5-ci mərtəbədən özüm atacam yerə. Ondan sonra icra hakimiyyəti cavab verər. Nöyt döküb kirbit vuracam bu 7-8 arvada demişəm ki, bir-bir üzün üstünə kislat atacam, burdan heç kim çıxmayacaq. Bəsdir də bu qədər bizə zülüm elədi. Neynəmişik biz icra hakimiyyətə? Səs vermişik, demişik, olsun. Yaxşıdır. Olsun. Bunu bizim prezidentimiz görmür. Xahiş eləyirəm. Prezidentimizdən bizə əmr eləsinlər, bizə ya ev versinlər, ya kompensasiya versinlər. Bəs biz zülümdə yaşayırıq biz. Zülümdə yaşayırıq biz. Biz evə gəldik, bir stəkan çay tapıb içə bilmirik. Belə şey olar. Mən Qərbi Azərbaycan qaçqınıyam. 1988-ci ildə Qərbi Azərbaycandan, Ermənistan SSR-dən qaçqın düşüb gəlmişik Sumqayıt. 2000-ci ildə mən bu Sumqayıt Dövlət Universitetinin 1 saat tələbə yataqınızı yaşayam. Ailəliyəm, 2 dənə vətən, millət üçün 2 dənə evlad böyüdürəm. O evladlarımın da əli ayağı yara tökübdü. Əli ayağı nə gündədir? Qızımın əli ayağı qotur töküb təmiz. Bunun da səbəbini, məsuliyyətini Sumqayıt şəhərinin icra hakimi Zakir Fərədov daşıyır. Daşımalıdır da. Çünki 3 ay yarımdır ki, bizim suyumuzu, işığımızı bu binanı kəstiribdir. Bizə zülüm verir. Antisanitariya. Burada tarakanlar yeriyir. Bütün hər divar boyu, klisalar, tarakanlar hər yerə doldurur. Bərbad vəziyyətdə yaşayırıq. Bizi Sumqayıt şəhərinin icra hakimiyyəti evlə təmin eləməlidir. Bu məcburi köçkünləri burdan dövlətimiz yerləşdirdi. Bunlar hamısını göndərdilər, yeni mənzillər, yeni evlər verdilər. Bəyəm Azərbaycan 1 milyon qaçqından məcburi köçkündən bəyəm ibarətdir. Bəyəm insan deyilik bəyəm biz. Biz də həvalə edilər Sumqayıt şəhərinin icra hakimiyyətinə ki, Sumqayıt şəhərinin icra hakimiyyəti dövlət sizi atmayacaq çölə. Dövlət heç bir vətəndaşını atmır çölə. Sumqayıt şəhərinin icra hakimi sizə ev verəcək, ya kompensasiya verəcək. Bura sökülməlidir bu bina. Sumqayıt şəhərinin icra hakimi isə bizə nə ev verir, nə pul verir, nə heç nə kömək eləmir. Niyə qoyublar o Sumqayıt şəhərinin icra hakimini ora? Nə vəzifəsi daşıyır axı? Bizi bərbat hala salıbdır Sumqayıtın icra hakimi. Bağlarımızı zəlil halına salıbdır. Onun bağları yoxdur. Bəs burdan bizi məhkəmə, polis, nə bilim, hamısını hədələyir bizə. Sumqayıtın icra hakimi qəbulunda oldum. Yanında olan Hüseyin müəllim qohumudur. Ondan sonra Teymur müəllim, o da onun qohumudur. Qohum əqrəbalarını yığıb orada. Orada qorxmuram 5 dənədən. Prezidentimiz bilməlidir bunu. Hamısını bilməlidir. Bunların hamısı güllələməlidirlər. Cəza verməlidirlər hamısını bunların hamısına. Bəs eləyir ki, bizi canımızı ki, boğazımızı yığdırır ki. Müharibə olanda hamımızı tutarsamızı gedək müharibəyə. Canımızı verək. Əsəblərimiz korlanıb artıq. Bağlarımız zülüm çəkilir burada biz. Sumqayıtın icra hakimi zalimlik eləyir. Bunu niyə qoymuşsaq bu Sumqayıtın icra hakimiyyətinə? Nə xeyri var bu Sumqayıta bunun? Gücü çatır biz kasıblara. Sumqayıtın icra hakimi bizə nə ev verir, nə bir şey. 3 ay yarımdır ki, işığımız suyumuzu kəstiribdir bizə. Bir erməniyik bəyəm biz bu. Ya özü ermənidir. Deyir, naxalını girmək. Niyə oturub orada? 92-ci ildən olub bura naxalını girmək. Qaçqınlar girib, zəbt eləyiblər. Bir-bir şəraitləri yaradıb, özləri çıxıb gedib, otaqları da satıb almışam. Mən buram, veşim yığılanda bura gələndə. Gəlib onun komendatı hardadır, istəyir məktəbin, istəyir icranın, istəyir haranın, yekini, haranın. Gəlin mənə deyirdi ki, sən kimsən bura gəlib girmirsən? Niyə girirsən bura? Və yaxud müəllimlər gəldi bura ad yazdı, yenildə, mən bura təzə gəlmişdim. 200 manat məndən pul aldı, mənim adımı saldı siyahıya. Və bu, sənin pis insanların bu dünyada yaşaya yaşa. Mən kasıb adam, mən nətər yaşamalıyam?
Mənə niyə deyir zəbt eləmir? Mən 90 neçənci ildə gəlmişəm bura. Onda boş otaq vardı, mən bura zəbt eləyəydim. Sumqayıtın icra hakimi Zakir Fərəcov onun sifarişi ilə Sumqayıt Dövlət Universitetinə məxsusdur bu bina. Sumqayıt Dövlət Universiteti bizi verib məhkəməyə. Ayın 4-ü bizim məhkəməmiz keçirildi. İddia da nədir? Buranı zəbt eləmisiniz. Mən zəbt eləməmişəm. Mən bura məskunlaşmışam. 2000-ci ildə mən burada yaşayıram. Çıxımı vermişəm. Zəbt eləməmişəm. Mən zəbt eləmişəmsə, mənə Azər İnstitut mənə 4-5 dəfə yaşayış yerinə arayış veribdi. Məmmədov Elçivan Flankes oğlu 1988-ci ildə Ermənistanın qaçqın düşüb və 2000-ci ildə məskunlaşıb burada. Zəbt eləyənə bəyəm arayış verirlər, bəyəm yaşayış yerinə arayış. Qonşularımın dediyi kimi gəlib suyu da kəsiblər, işığı da kəsiblər. Deyirlər ki, Azi deyir ki, güya bizim xəbərimiz yoxdur. Amma yerlilərin hamısından hamının xəbəri var, özü çox gözəl xəbəri var. Məhkəmədə də dedilər, bir aya çıxın, hara çıxaq? Gedək qohum evində bir ay qalaq, iki ay qalaq. 10 ildir burada yaşayıram, mənim o imkanım yoxdur ki, mən gedim ev alım bu dəqiqə özümə. Baxan da yoxdur. Bir tədbir görsünlər, nəsə bir şey eləsinlər, belə şey olmaz ki. Nə vaxta kimi biz olmanın qapısında qalaq?